Salam əziz dostlar, mən Əhməd Ləli hər birinizi yenidən salamlayıram. Bu gün sizə Azərbaycanın dost və qardaş ölkəsi olan Pakistan İslam Respublikası haqqında məlumat verəcəm. Pakistan Respublikasının sahəsi 803940 kvadrat kilometr, əhalisi 180 milyon nəfər, paytaxtı İslamabad şəhəridir. İslamabad şəhərində 1 milyon əhali yaşayır, rəsmi məlumata görə. Pul vahidi Pakistan rupisidir, rəsmi dili isə Urdu və İngilis dilləridir. Paxtistan Cənub-Asiyada yerləşir. Ərəbistan dənizinin sahillərindədir. Ölkə qurudan Hindistan, Çin və Afğanistan, eyni zamanda İran İslam Respublikası ilə həmsərhəddir. Paxtistanın şərq hissəsi düzənli, qərb hissəsi, də, hissəsi isə dağlıqdır. Ən yüksək zirvə Tirich mi zirvəsidir, 7690 metr. İqlimi tropik və subtropikdir. Paxtistan dövlət başçısı prezident olmaqla federativ 4 əyalət bir muxtar və bir paytaxt dərəcəsindən ibarət olan respublikadır. Ali qanunverici orqan iki palatalı parlamentdir. Əhalinin təbii artımı hər 1000 nəfərə 25-30 nəfərdir. Milli tərkibində pəncablılar 48%, sindhelər 13%, siraykilər 10%, puşdular 7%, urdular 8%, bəluclular 3% və digər millətlər 11% təşkil edir. Əhalinin orta sıxlığı hər kvadrat kilometrdə 202 nəfərdir. Urbanizasiya səviyyəsi 40%-ə yaxındır. Milyonçu şəhərlərinə Kəraçini, Lahoru, Fəizəlabadı, Ravalpini, Quçran Valanı və Multandı misal göstərmək olar. Pakistanın iqtisadiyyatının əsasında kənd təsərrüfatı 23% Sənaye sahələri 24%, xidmət sahələri isə 53% yer tutur. Pakistanın əhalisi Pakistan Respublikası əhalının həyat səviyyəsinə görə dünyada 138-ci yerdədir. Qeyd edeyim ki, Pakistan Respublikası qonşusu Hindistan Respublikası ilə uzun müddətdir ki, müharibə şəraitində yaşayır. Cəşmir vilayəti var ki, hansı ki, iki ölkə arasında problemli ərazidir və eyni zamanda Hindistan və Pakistanın hər ikisinin atom silahı vardır. Pakistan haqqında bu qədər. Növbəti dərslik dərslərdə, növbəti videoroliklərdə görüşmək ümidiylə. Sağ olun, Allah amanınız.